Adım Aziz Sadıroğlu. Buradan direktörümüz Aysel müəllimiyə təbrik edirəm və öz müəllimim Sürət müəllimiyə də təbrik edirəm. Bu yarışda mən böyük kürmət verilən Şakir Əhməzadəyə də təbrik edirəm. Kimi de tanış oldu? Tanış olduğu kurmasından oldu mu? Yok. Yok, hiç kimi tanış oldu. Gelen tanıdık tek tanış oldu. Hoş gördün sizler. Adı ne dedin? Seyit. Seyit. Zahmet ama sen özünüz hakkında bir almak verdin şansın komanda. Tünes komandası. Neçin emeğe bekledin? Lepopan 139 emeğe bekledi. Biz sizi tebrik edin. Galip oldunuz. Hoş gördün. Zaqatala şəhəri bunu xüsusi olaraq vurğulamaq lazımdır. Alqışlayaq dəvət olmaqla Zaqatala şəhərini. Dostum Ramazan, hoş gördük. Necəsiniz? Yaxşı. Xoşunuza gəldi festival? Bəli. Nə xoşunuza gəldi? Hər şey. Hər şey. Nə bilirəm? Robotları düzəltmək, 3D-qarda növbəti ilə festivalda iştirak edəcəksiniz. Siz. İkinci gününüzə dərin təşəkkürlər, minnətlər və xüsusi medallarla təltif olunursunuz və xüsusi hədiyyələrlə təltif olunursunuz. Söhbəti şagirdlər, biz sizi təbrik edirik. Hər üç komandaya gələcəkdə də uğurlar. Edinrov kateqoriyası üzrə Zəfər 136 və Tigers komandaları. Şofmurer kateqoriyası üzrə Qələbə komandası. İkinci yer. Xüsusi medallara təltif olunursunuz. Xüsusi hədiyyələrə təltif olunursunuz. Dərin təşəkkürlər. İştirakınıza görə hər birinizə. Sizdən çox rica edəcəm ki, medalları və hədiyyələri alındıqdan sonra bir addım önə keçəsiniz. Birlikdə partiyə şəkil çəkdirəsiniz. Zəhmət olsa irəli. Birlikdə şəkil çəkdirirsiniz. Təşəkkürlər hər birinizə, iştirakınıza görə dərin təşəkkürlər, minnətdarıq sizə. Növbəti kateqoriya və növbəti komandaları dəvət etmək istəyirəm. Open kateqoriya, deməli, Zəfər Quba komandası və İşıqlı Dünya komandası. Dəvət olmasa yaxınlaşırsınız bizə. Alqışlarla və Lego Sumo kateqoriyası üzrə Qələbə komandası. Zəhmət olmasa bizə yaxınlaşın. Yaxınlaşırsınız bizə, böyük məmuriyyətlə Artur Ulayev dəvət edirik. O, Ərfəri, Sıvar, Stim, Məktəblər Şəbəkisi təmsilçisi. Yaxınlaşırsınız bizə. Lego Sumo Senior dəvət olmasa.